Bakı Dövlət Universitetində rüşvətə yox adlı aksiyadan götürülmüş kadrlardır. Ölkəmizdə bir çox sahədə olduğu kimi, təhsil sahəsində də rüşvət və korrupsiya halları barədə yerli mediada müntəzəm olaraq məlumatlar dərc edilir. Məşhur dövlət xadimləri korrupsiya və rüşvəti hər hansı bir dövlətin inkişafının qarşısını kəsən xərçəng xəstəliyi hesab edirlər. Bəs bizim konkret olaraq təhsildə korrupsiyaya və rüşvətə qarşı mübarizə aparmaq üçün hansı imkanlarımız var? Azərbaycanda hər sahədə müəyyən qədər olsa da korrupsiya faktına rastlamaq mümkündür, o cümlədən də təhsil sistemində. Ən çox rüşvətdə şikayət edilən təhsil sistemində bu qədər boşluğun olması nədən irəli gəlir? Bu kimi hallarla rastlaşanda nə etməli? Təhsildə rüşvətin olması, istənilən təhsil ocağında korrupsiyaya rast gəlinməsi gündəliyi qəbul edilən norma kimi adiləşib. Başqa ölkələrdə baş verə biləcək hər hansısa bu kimi hadisələrdə dərhal müəyyən orqanlar məlumatlandırılır və ölçü götürülür. Bəs Azərbaycanda, məktəbdə və ya universitetdə rüşvət istənilərsə hara müraciət etmək olar? Təhsil Nazirliyinin telefon məlumat mərkəzinə, yəni qaynar xətt xidməti olan 146-1 nömrəsinə 1-5-ci günlər saat 9:00-dan 18:00-a zəng edib, başınıza gələn bu tipli olayın ümumi məğzini izah edib məlumatlandırırsınız. Daha sonra hansı müəssisə üzrə rüşvət olayı baş veribsə, onun haqqında araşdırma aparılır və sizə 40 gün müddətində götürülmüş ölçü barədə məlumat verilir. Bizim qəbul mərkəzimiz əslində yeni formatda 2014-cü ildən artıq fevral ayından başlayıb. Məhz bu formatda, çünki əvvəlcə əgər tək-tək qəbul edirlərsə, artıq bu yeni formatda talon sistemi ilə, yəni kimatik sistemi ilə qəbul olunur. Burada gördüyünüz kimi bütün sistem hamısı elektronlaşdırılmış, bütün bazalarda, bizim operatorlarda bütün bazalara çıxışlar var. Bizdə hal-hazırda telefon məlumat mərkəzimiz əvvəlcə qaynar xətt adlandırıldı və hazırda telefon mərkəzi adlandırır. Çünki burada artıq təkcə şikayətçilər yox, o cümlədən dərhal elə yerindəcə məlumatlar da verilir. Bəs qanun yerinə yetirilməzsə, rüşvət alan orqan, yaxud şəxs və ya şəxslər cəzalandırılmadıqda nə etmək lazımdır? Bunun üçün qabaqcadan toplanılmış sübut materiallarını məhkəməyə təqdim etmək və məhkəmədə rüşvət faktını sübuta yetirərək haqqın bərqərar olmasına nail olmuş ola bilərsiniz. Bundan əlavə, korrupsiyaya qarşı Baş Mübarizə İdarəsinə müraciət etməklə baş verə biləcək rüşvət faktının qarşısını yerindəcə almış ola bilərsiniz. Korrupsiyaya qarşı mübarizə haqqında Azərbaycan Respublikasının qanunu. Bu qanun korrupsiyaya əlaqədar hüquq pozmaların aşkar edilməsi, qarşısının alınması və nəticələrinin aradan qaldırılmasına, sosial ədalətin, insan və vətəndaş hüquqlarının və azadlıqlarının müdafiə olunmasına, iqtisadiyyatın inkişafı üçün əlverişli şəraitin yaradılmasına, dövlət orqanlarının və yerli özünü idarə etmə orqanlarının, vəzifəli şəxslərin fəaliyyətinin qanuniliyini, şəffaflığının və səmərəliliyinin təmin edilməsinə yönəlmişdir. Bu qanun, habelə dövlət orqanına əhalinin etimadının möhkəmləndirilməsi, peşəkar kadrların dövlət orqanlarında və yerli özünü idarə etmə orqanlarında qulluğa girməyə həvəsləndirilməsi, həmin şəxslərin korrupsiya ilə əlaqədar hüquq pozma törədilməsini istisna edən şəraitin yaradılması məqsədini daşıyır. Əgər şikayətinizə baxılmazsa, hər hansısa tədbir görülməzsə, bu zaman məsələnin ictimailəşdirilməsi üçün Kanal 13 internet televiziyası olaraq bizə müraciət edə bilərsiniz. Ekranda gördüyünüz əlaqə nömrəsindən bizim WhatsApp hesabımızdan şikayətinizi yazmaq kifayətdir. Əgər WhatsAppınız yoxdursa, Facebook sosial şəbəkəsində Kanal 13-ün səhifəsini taparaq mesaj bölümünə şikayətinizi yaza bilərsiniz. Biz də əlimizdən gəldiyi qədər sizə köməklik etməyə, şikayətinizi işıqlandırmağa köməklik göstərəcəyik.